Gənclər və İdman Nazirliyinin inzibati binasında Azərbaycan Basketbol Federasiyasının hesabat seçki konferansı təşkil edilib. Tədbirin əvvəlində Gənclər və İdman Naziri Fərid Qayıbov konferans iştirakçılarını salamlayıb və onlara uğurlar arzulayıb. Daha sonra 1999-cu ildən federasiyaya rəhbərlik edən Nadir Nəsibov qurumun son illərdəki fəaliyyəti ilə bağlı məlumat verib. Sonra federasiyanın yeni prezidentini təyin etmək üçün seçkilər baş tutub. Səsvermənin nəticələrinə əsasən Azərbaycan Respublikasının Təhsil Naziri Emin Əmrullayev federasiyanın yeni prezidenti olub. Bundan başqa Simuzər Feyzullayeva, Vilayət Vəliyev, Bəxtiyar Aslanbəyli və Elnur Əliyev qurumun rəyasət heyətinə üzv seçiliblər. Tədbirin sonunda Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə çıxış edərək yeni seçilən rəhbərliyə uğurlar arzulayıb.